Bahalı Hayat. En bahalı ve gayri adi gold saatlerinden biri Amerikalı koleksiyoner ve bankir Henry Graves'e mahsustur. 900 detaldan ibaret olan saatin korpusu 18 karat temiz kızıldan hazırlanıp, bu siparişi yerine getirmek için ustalar düz 5 yıl çalışıblar. Maraqlıdır ki, həmin saatin əqrəblərinin fonunda bankirin New York'daki evinin pəncərəsindən səmaya baxarkən gördüyü mənzərə əks olunub. Dünyanın ən bahalı qol saati isə hələ öz alıcısını tapmayıb. Qiymətini nəzərə alsaq bu təəccüblü deyil. İsveçrə istehsallı saat 26 milyon dollaradır. Juvelin manşet adlanan bu saat təmiz ağ qızıldandır. Üstünə konstruksiya edilmiş 11 ədəd onyx daşı və 576 brilliant var. Çox kiçik sifirblat gümüşdən hazırlanıb, onun şüşəsi isə sapfirdəndir. Bu saata baxmaq üçün İsveçrəyə yox, İctimai Radionun Instagram, Facebook səhifələrinə və ya YouTube kanalına baş çəkə bilərsiniz.